Azərbaycan-Ermənistana münasibətlərin normallaşması ilə bağlı 5 maddədən ibarət sənəd göndərib və cavab gözləyir. Konkret Azteritabir.com-u istinadən xəbər verir ki, bu fikirləri Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov səsləndirib. O bildirib ki, işğal faktoru Ermənistanla Azərbaycan arasında uzun illər münasibətlərin olmaması ilə nəticələnib. Hamıya məlumdur ki, 30 ildən artıq bir müddət, yəni 90-cı illərin əvvəllərindən başlayaraq Ermənistan-Azərbaycan ərazilərini işğal edib. Azərbaycan vətəndaşları isə öz yurdlarının didərgin salını Bayramov vurğulayıb. Azərbaycan Prezidenti İlham Əliyevin bir il əvvəl Ermənistana sülh imzalamağa hazırlıq mesajını verdiyini xatırladan Bayramov sözünü belə davam etdirib. Bir ili yaxındır ki, Ermənistan tərəfindən bizim təklifimizə cavab yoxdur. Azərbaycan tərəfi öz xoşməramlılığını göstərmək üçün bu yaxınlarda Ermənistana yeni təkliflə çıxış edib. Biz Ermənistan tərəfinə mahiyyəti Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılmasını özündə əks etdirən bəzi əsas prinsipləri təklif etdik. Biz münaqişənin tənzimlənməsinə dair əsas prinsiplərə və ənənələrə uyğun olaraq öz fikrimizi bildirdik. Biz münasibətləri müəyyən prinsiplər əsasında inkişaf etdirməyə hazır olduğumuzu dedi. Ermənistan bunlara baxıb öz fikrini bildirməlidir. Əgər Ermənistan səmimi şəkildə münasibətlərin normallaşmasını istəyirsə, bu onlar üçün çox yaxşı fürsətdir. Ermənistanın cavabı tezliklə bəlli olacaq və biz təbii ki, bundan sonra müvafiq addımlar atacağıq. Bir səhifəlik sənəddə 5 əsas prinsip təklifin bu yaxınlarda göndərildiyini qeyd edən Bayramov, əsas prinsiplərin müəyyənləşdirildiyini və irəli sürüldüyünü vurğulayıb. Əgər Ermənistan tərəfi münasibətlərin normallaşmasını istəyirsə, bu təklifə öz yanaşmasını dərhal bildirsin. Deməliyəm ki, həmin sənəddə qeyd olunan müddəaların hamısı beynəlxalq münasibətlərin prinsipləridir və orada qeyri-adi şərtlər yoxdur. Azərbaycanın dəfələrlə vurğuladığı iki ölkə arasında sərhədlərin müəyyən edilməsi məsələsinin də bu təkliflər sırasında olduğunu deyən Ceyhun Bayramov Ermənistanın hər zaman ilkin şərtlər irəli sürdüyünü də xatırladı. Prosesin başlaması üçün ilkin şərtlərin qəbul edilməz olduğunu vurğulayan Bayramov iki tərəfli əməkdaşlıq qrupu yaradılmalı və bu qrup fəaliyyətə başlamalıdır deyə əlavə edib.